yaraşırdır yaşıl damarı. Rauf Sultanoğlu Hacıyev 15 may 1922-ci ildə Bakı şəhərində dünyaya gəlib. Həsən bəy Zərdabinin qızı, əməkdar müəllim Qərb Sultan Məlikovanın himayəsi altında tərbiyə alan Raufun bəstəkarlıq sahəsində formalaşmasında dahi Üzeyir Hacıbəyevin mühüm rol olub. Yurdum yuvam məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Rauf Hacıyev Azərbaycan profesional musiqisinə müxtəlif mövzulu operettaları, gənclik simfoniyası, skripka ilə simfonik orkestr üçün konserti və bir-birindən gözəl estrada mahnıları ilə daxil olub. Mahnı janrı Rauf Hacıyevin yaradıcılığında aparıcı əhəmiyyət kəsb edir. Bakı haqqında mahnı, Sevgilim, Mənim Azərbaycanım, Bahar Gəlir, Sevimli Şəhər, Leyla və s. mahnılar bəstəkarın həm ifaçılar, həm də musiqi sevərlər arasında daha çox populyarlıq qazanmasına səbəb olub. Göy sular, qəlbimin aynasıdır, ay qız, arzular. Rauf Hacıyevin yaradıcılığında teatr tamaşalarına və filmlərə yazdığı musiqi çox önəmli yer tutur. O, 15-ə qədər filmə musiqi yazıb və hər bir filmdə olduqca çox musiqi parçaları mövcuddur. Mən rəqs edəcəyəm, Əhməd haradadır, Bir qalanın sirri və s. filmlər musiqi obrazının dolğun təcəssümü, gözəl melodikliyi və şəffaf orkestrləşdirilməsi ilə fərqlənir. Görkəmli bəstəkar 7 operetta yazıb. Təqdirə layiqdir ki, onlardan 5-i məhz Moskva Dövlət Operetta Teatrının səhnəsində tamaşaya qoyulub. Rauf Hacıyevin operettaları Respublikamızda bu janrın yeni səhifəsini açdı. Bu operettaların mövzularını isə ən çox insanların gündəlik həyatı təşkil edir. Romeo mənim qonşumdur, Məhəbbətim mənim Kuba, 4-cü fərəqə, Qafqaz əsiri, Ana, mən evlənirəm, Yol ayırıcında operettaları Rauf Hacıyevin rəğbətlə qarşılanan səhnə əsərlərindəndir. Rauf Hacıyev 60-cı illərdən başlayaraq ictimai işlərdə də fəal çalışıb. O, 1964-cü ildə Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasında direktor, 1965-ci ildə isə Azərbaycan Respublikasının Mədəniyyət Naziri təyin olunur. Nazir işlədiyi illərdə onun təşəbbüsü ilə Azərbaycan Dövlət Xor Kapellası, Mahnı Teatrı, Azərbaycan Dövlət Rəqs Ansambli, eləcə də dünyada birinci xalçaçılıq muzeyi açılır. Azərbaycan professional musiqisi görkəmli bəstəkarımız Rauf Hacıyevi itirsə də, onun musiqisi daim yaşayır və xalqımızın estetik baxımından formalaşmasında, tamaşaçı və dinləyicilərin musiqi zövqünün inkişafında mühüm rol oynayır.